Hamile kadınlar mübarek Ramazan ayında oruç tutmaları barədə soruşurlar. Ramazan ayında orucu yemələrinə icazə verilirmi? Bu barədə şəri hökmlər nədir? Mövzunu işıqlandırmaq üçün bir çox alimlərin bu həssas məsələ ilə bağlı fikirlərini müraciət edəcəyik. Bu həssas məsələ mübarək Ramazan ayında hamilə qadınların qarşılaşdığı bir məsələdir. Ərəb dövlətlərinin birində bir müftü belə cavab verir. Hamilə qadınlara həkim oruc yeməyi əmr edərsə, qadın həkiminin göstərişinə itaat etməli və Ramazan ayında sonra tutmadığı günlərin qəzasını tutmalıdır. Qəzanın əvəzinə fidyə ilə kifayətlənmək olmaz. Ramazan ayının qəzasını dərhal tutmaq vacib deyil. Bəlkə geniş vaxt daxilində istədiyi vaxt tuta bilər. Üzürlü bir səbəbə görə qəzanı təxirə salsa, fidyə verməsi vacib deyil. Lakin heç bir səbəb olmadan bunu təxirə salırsa, qəza tutması və fidyə verməsi vacibdir. Seyid Xoy hesab edir ki, orucun ona yaxud övladlarına zərər vuracağı doğuşu yaxın olan qadının orucu yeməli və malından yaxud bir iki müddət sədəqə verməli və bundan sonra qalan günlərin qəzasını tutmalıdır. Seyid Məhəmməd Hüseyin Fəzullah bu barədə deyir, orucu yemələrinə icazə verilmiş şəxslərdən biri də doğması yaxın, yaxud uzaq olan və tutduğu oruc özünə və bətnindəki uşağa zərər vuracaq qədər zəif olan hamilə qadındır. Rəğbət etdiyi və zərər görmədikdə, məşəqqət və çətinliklə dözməkdə israr etdikləri halda oruc tutması icazəlidir. Əgər ona zərər vurarsa, zərər hesabına alınar və onun uzaqlaşdırılması vacibdir. Onun oruc tutması icazəli deyil və xəstələrə aid olan hökm ona şamil edilir. Onun bu halda zərəri övladından uzaqlaşdırılması, özündən uzaqlaşması kimi vacib olduğu dərəcədə vacibdir. Bir fərq üçün günün fidyəsinin qramı 750 qramdır. Əgər doğumu yaxın olan qadın orucun övladına zərər verəcəyindən qorxduğu üçün oruc tutmasa və qəzanı 2-ci Ramazan ayı daxilinə qədər təxirə salsa, iki fidyə verməli vacibdir. Ramazan orucunu tutmaq üçün qadınların aybaşının qarşısını alan dərmanlar qəbul etməsinin hökmü aşağıdakı kimidir. Bəzi qadınlar aylıq adətin qarşısını almaq üçün bəzi tibbi dərmanlardan istifadə edirlər ki, Ramazan orucularını başa vura bilsin. Belə bir sual ortaya çıxır. Ramazan ayında orucu tamamlamaq üçün qadınların heyzin qarşısını almaq üçün qəbul etdikləri dərman icazəlidirmi? Ərəb fitva iradələrindən biri belə hesab edir ki, qadının aybaşı olduqda orucu yeməsinin vacib olması şəriətin sabit və dəyişilməz hökmlərindəndir. Çünki orucu yemək süst və zəif hallarda və aybaşı ilə fiziki istirablara qadın müsbət qadına münasib bir əziyyətdir. Buna görə də şəriət ona oruc tutmağı vacib etmişdir. Bu halda Allahdan olan güngüllük və rəhmətdir. Bir çox qadının olduqda isə orqanizmi zəifdir və bu halda onların oruc tutmaları vacib deyil. Lakin heyzin vaxtını Ramazan ayı sona çatana dək təxirə salan və qadınlara kəsintisi olaraq bütün ayın orucunu tamamlamaya imkan verəcək dərmanların və həblərin istifadəsinə gəlincə isə bunun şərən heç bir maneəsi yoxdur və onların qəbul edilməsi oruc səhidir.